Cənub Qaz Dəhlizi Məşvirət Şurası çərçivəsində nazirlərin 3-cü toplantısında çıxış edən Prezident İlham Əliyev tədbirdə müxtəlif ölkələrdən mötəbər qonaqların iştirak etdiyini deyərək, Azərbaycanın Avropa Komissiyası ilə bu mühüm layihənin həyata keçirilməsində sıx əməkdaşlıq qurduqlarını bildirdi. Biz unikal və nümunəvi beynəlxalq əməkdaşlıq formatını yarada bildik deyən dövlət başçısı Cənub Qaz Dəhlizi layihəsinin icrasının gələcək əlaqələr üçün də çox vacib amil olduğunu diqqətə çatdırdı. Azərbaycanın enerji siyasətinin tarixindən danışan Prezident İlham Əliyev 1994-cü ildə imzalanan əsrin müqaviləsinin gələcək enerji layihələrinin həyata keçirilməsindəki əhəmiyyətli rolundan danışdı. Müasir Azərbaycanın nailiyyətlərinin bu sayədə mümkün olduğunu bildirdi. Cənub Qaz Dəhlizinin icrasında Şahdəniz Qaz Yatağının əhəmiyyətini vurğulayan bu yatağın verdiyi imkanların Azərbaycanın özünün nəhəng qaz ehtiyatlarına malik ölkə kimi tanıtmasında mühüm rol oynadığını deyən dövlət başçısı çıxışında layihə üzrə regional işbirliyinin əhəmiyyətli olduğunu bildirdi. Uzun illər ərzində Azərbaycan, Gürcüstan və Türkiyə tərəfindən icra olunan enerji dəhlizlərini buna misal çəkdi. Cənub Qaz Dəhlizinin həyata keçirilməsində bir neçə il öncə Azərbaycanla Türkiyə arasında TANAP layihəsinin icrasına dair imzalanan sazişin, həmçinin Trans-Adriatik Boru Kəməri layihəsinin əhəmiyyətini vurğulayan dövlət başçısı, bu cür toplantıların layihənin vaxtında və keyfiyyətlə yerinə yetirilməsində xüsusi rol oynadığını diqqətə çatdırdı. Ötənki görüşdən sonra bir çox irəliləyişlərin olduğunu, Şahdəniz 2 layihəsinin 90% səviyyəsində həyata keçirildiyini, TANAP və TAP layihələrində də mühüm uğurların müşahidə edildiyini deyən Prezident İlham Əliyev, Azərbaycanın Abşeron qaz yatağının işlənməsinə başladığını, bunun da Azərbaycanın qaz potensialının yalnız Şahdənizlə məhdudlaşmadığını göstərdiyini dedi. 21-ci əsrin layihəsi olan Cənub Qaz Dəhlizinin həyata keçirilməsi beynəlxalq maliyyə qurumlarının fəaliyyətini vurğulayan dövlət başçısı Avropa Maliyyə Təşkilatlarının da layihənin icrasında yaxından iştirak etməsinin əhəmiyyətli olacağını bildirdi. Cənub Qaz Dəhlizi enerji təhlükəsizliyi məsələsidir və enerji təhlükəsizliyi ölkələrin milli təhlükəsizliyidir deyən Prezident İlham Əliyev bu sahədə mövcud beynəlxalq əməkdaşlığı qarşılıqlı etimadın nümunəsi adlandırdı. Layihə çərçivəsində nəzərdə tutulan ekoloji məsələlərin yüksək standartlara əsaslandığını bildirdi və konfransın işinə uğurlar arzuladı. Energetika Naziri Natiq Əliyev Prezident İlham Əliyevin təlimat və tövsiyələrinin Cənub Qaz Dəhlizi layihəsinin icrasında mühüm rol oynadığını, bu cür toplantıların layihə üzrə hər variantlarını tapmağa imkan verdiyini dedi. Avropa Komissiyasının Enerji Birliyi üzrə vitse-prezidenti Maroš Šefčovič Prezident İlham Əliyevə Azərbaycanın 3-cü dəfə bu toplantıya ev sahibliyi etdiyinə görə minnətdarlıq etdi. Ötən ilki son görüşdən sonra layihə üzrə böyük irəliləyişlərin olduğunu dedi. Maroš Šefčovič Prezident İlham Əliyevin Brüsselə son səfərinin əhəmiyyətli olduğunu, Avropa İttifaqı ilə Azərbaycan arasında əməkdaşlığı nəzərdə tutan çərçivə sazişinin imzalandığını, enerji təhlükəsizliyi ilə bağlı səmərəli müzakirələrin aparıldığını diqqətə çatdırdı. Cənub Qaz Dəhlizi layihəsi Avropa İttifaqı üçün strateji əhəmiyyət daşıyır və onun Avropa üçün nə dərəcədə vacib olduğunu hamımız anlayırıq deyən Maroš Šefčovič də qitənin gələcəyi üçün strateji əhəmiyyət daşıyan bu layihəyə Avropa Maliyyə Təşkilatlarının da diqqət göstərməsinin vacibliyini vurğuladı. Layihənin vaxtında icra olunacağına əminliyini ifadə etdi.